Dəyərli müştərilərimiz, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirik. Xırdalanın tam mərkəzində, Təzə bazarın yaxınlığı. Ümumi sahəsi 115 kvadrat metrdən ibarət, şəxsi istifadə üçün təmir edilmiş orijinal 3 otaqlı mənzildir. Bütün kommunallar mövcuddur. Burada yerləşir qonaq otağı. Baxışı yoladır. Qarşısı belə açıqlıqdır. Sənəd elə ki, şirkət daxili müqavilədir, amma tam yaşayışlı və tam etibarlı şirkətdir. Alıb köçüb dərhal yaşaya bilərsiniz. Burada yerləşir giriş qapısı. Hamam tualet ayrı-ayrıdır. Burada yerləşir mətbəx. Mətbəx möbili quraşdırılır və təbii ki, qalır çıxarılmır. Keçə digər otaqlarla tanış olaq. Birinci yataq otağı yerləşir burada. Gəlin bu otaqdan eyvana çıxaq və eyvanın hara baxdığını da sizə göstərim. Kifayət qədər iri eyvanı var. Və eyvanı prospektə baxır. Eyvanından baxış prospektədir. Yaxınlığında məktəb var. O gördüyünüz kompleks, üstü qırmızı olan yer, kompleks 2 nömrəli məktəbdir və bundan əlavə binada Təzə bazarın tam qarşılığında yerləşir. Heydərli prospekti də buradan baxanda görsənir. Yer çox yaxşı yerdir. Qiymət 120.000 manat start qiymətdir. Cüzi endirim nəzərdə tutulub real alıcıya. Buradan da keçək növbəti yataq otağı ilə tanış olaq. Burada da yerləşir ikinci yataq otağı. Kifayət qədər iri ölçüsü var. Yataq mebeli çıxarılacaq. Bu otaqdan da eyvanına çıxış var. Burada da eyvanıdır. Ətraflı məlumat əldə etmək istəsəniz bizim YouTube kanalımıza abunə olub bizi Instagram və TikTok səhifələrimizdə izləyə bilərsiniz. Bugünə bu qədər təşəkkür edirik. Sağ olun.